Salam dəyərli izləyicilərimiz, bu günləri Binə Sovxozda İmam Həsən Məscid küçəsində Dövran inşaatının yaxınlığında belə bir gözəl evin təqdimatına gəlmişik. Evimizin həyətyanı sahəsidir. Evin dörd bir yanına rahatlıqla keçidi var. Yəni bu yandan gir, o yandan çıx. Elə bir məsafəsi var. Bu evimizin həyətyanı sahəsidir. Evimiz 8 daş kürsülüdür. Podvalına rahatlıqla daxil olacaq bir yeri var. Evimiz 8 daş kürsülü. Burada evin belə bir plaşatkası var. Yəni yayda oturub çayda içməyə rahatlıqla istifadə ediləcək bir yeri var. Evimiz koridor sistemli, tam ideal təmirdir. Burada yerləşir evimizin geniş bir mətbəxi. Yəni otaqlar hər biri bir-birindən genişdir. Burada evin bir geniş yataq otağı, tam təmirli, zövqlə abilər vurulmuşdur. Evin ikinci bir yataq otağı. Sanitar və sanzel qovşağı aksesuarlarına kimi var. Evin üçüncü bir yataq otağı və evimizin geniş bir qonaq otağı. Buradan da yəni balkona çıxışı var. Dəyərli izləyicilərimiz, evimizin qaz işığı, dövlət suyu var. Əsas yola yaxın bir məsafədə evin ilkin qiyməti 90 minə deyilir. Real müştəriyə gözəl bir endirim olacaq. Bizi izlədiyiniz üçün təşəkkürlər.